Cahangir Hacıyevin son günlər mənimsədiyi milyonlarla vəsaitin hesabına xaricdə mülklər əldə etməsi günün əsas müzakirə mövzusudur. Artıq bəzi siyasi təşkilatlar Cahangir Hacıyevi siyasi məhbus etməyə çalışır. Bu nə qədər doğrudur? Suallarımızı Vətəndaş Həmrəliyi Partiyasının sədri Əli Əliyev cavablandırıb. Faktın ortaya çıxması Azərbaycanda korrupsiyanın miqyasını göstərir. 2-3 il ərzində Həmrə xanım 10 milyondan artıq vəsait xərcləyib bir dükkanı çərçivəsində. Xüsusi təyyarəsi, dost meydançası, böyük apartamenti London mərkəzində çox şik həyat yaşayır. Bu hamısı Azərbaycan xalqının vəsaiti hesabınadır. Onu deyim ki, London Böyük Britaniya qanunvericiliyi dünya korrupsiyonerlərinin Londona tutulanmasını və ona pul yatırmasını şərtləndirir. Buna görə də dünyada xüsusən keçid dövrünü yaşayan sosializm və kapitalizmə keçən dövlətlərin oğru məmurları əksəriyyəti Londona yarışır. Sadəcə olaraq bir qisim dövlətlərdə həmin pullar rəsmiləşmiş pullardır, ağ pullardır, yığılmış pullardır. Rusiya vətəndaşlarından xeyli sayda həm milyarder, həm milyonçular korpus siyasında olan şəxslər Londonda yaşayırlar. Belə şəxslərin sayı bir neçə il bundan qədər 57 nəfər idi. 57 soyad multimillioner statusunda Londonda həyat yaşayırdılar. Onlara fiskal orqanları Böyük Britaniyanın heç bir iqaz bildirə bilməkdir. Ancaq Azərbaycandan aparılan pulların hamısı qara pullardır, yığılmış pullar sayılmalıdır, pullar uğurlamış pul sayılır. Zamir Aciyevə sadəcə olaraq həmin bu ilin əvvəlində çıxarılmış qanunun qurbanına çevrilib. Çox maraqlıdır ki, diqqət çəkən məsələ ki, krallığın hüquq mühafizə orqanları vəzifədə hakimiyyətdə olan məmurların kapitalları ilə maraqlanmır. Ancaq pulu uğramış şəxsin həbsdə yatdığı bir vaxtda onun həyat yoldaşına qarşı belə bir ittihamın qaldırılması bu həm də krallıq hüquq mühafizə orqanlarının məsələyə siyasi yanaşmasını göstərir. Siyasi dediniz Əli bəy. Bəzi siyasi təşkilatlar artıq Cahangir Hacıyevi siyasi məhbus eləməyə doğru addımlayırlar. Siz də Cahangir Hacıyev siyasi məhbusdur mu? Cahangir Hacıyev quldurdur, korrupsiyonerdir, Azərbaycan büdcəsini talanmış şəxsdir, cinayətkardır. Heç bir halda siyasi məhbus sayılmaz. Biz bilirik bu oyunlar necə oynanılır. Həmin Cahangir Hacıyev kimilər müxtəlif hüquq müdafiə təşkilatlarına rüşvət vermək yolu ilə özlərini siyasi məhbus eləmək istəyirlər. Onlar Azərbaycan xalqının qanını içmiş quldurlardır. Onun yeri həbsxanadır. Amma tək onun yox. Onunla bir yerdə beynəlxalq banki talanmış şəxslər də oturmalıdırlar onun yanında. Eyni zamanda başqa Azərbaycan iqtisadiyyatının segmentlərindən pul uğrayan şəxslərin hamısının yeri məhbəs olmalıdır. Sadəcə olaraq burada Cahangir Hacıyev tək yatır. Həbsdə bu ədalətsizlik burada. Çox sağ olun, Əli bəy. Təşəkkür edirəm. Buyurun. Sağ olun.